Dostlar salam. Təcili bir həyət evimiz çıxıbdır satışa. Qiyməti də endirilib. Çox təcili olduğu üçün bunu mən satışa indi çıxardım. Demək 4 otaqlıdır 2 mərtəbə. Həyətinə maşın girir. Sənədi kupçat. Birinci mərtəbədə bir qonaq otağı, mətbəx, komi sistemi çəkilib və sanitar qovşağı var. İkinci mərtəbədə isə üst yataq otağı və sanitar qovşaq. Aşağılı, yuxarılı bunun sahəsi hardasa 110-120 kvadrat. Yəni desəniz ki, bu kvadrata mən mənzil alacağım. Hardasa 120 kvadrat mənzil almaq üçün belə pis çıxmasa ən azı 120 bin manat pul lazımdır. İkinci mərtəbə, üç yataq otağı, mətbəx gördüyünüz kimi hazır köç yaşa ev. Sənədi də kupçat. Əmlakçı nömrəsini ekranda görürsünüz. Bu ev xoşunuza gəlsə, zəng edin, danışın, gəlin, baxın. Satışda başqa evlərimiz də var. Bu evin qiyməti əvvəl bahaydı, indi artıq evin qiyməti endirilir.